Sabahtan nəqliyyat vasitələrinin şüşələrinə örtüklərin çəkilməsi ilə bağlı yeni qaydalar qüvvəyə minir. Artıq pulunuz yoxdursa, cərimə olunmamaq üçün süjetə baxmağınız tövsiyə olunur. Sözü gedən qərarı Başnazir Əli Əsədov yanvarın 23-də imzalayıb. Qaydalara əsasən, minik və yük avtomobillərində plyonka və jalüzlərin quraşdırılmasına icazə veriləcək. Minik avtomobillərində sürücünün arxa yan şüşələrinə plyonka və jalüzlərin çəkilməsinə icazə verilir. Eynisi ilə yan yük şüşələrinin plyonka və jalüzlərin çəkilməsinə icazə verilir. Minik avtomobillərində ön alın şüşəsində istehsalçı zavod tərəfindən əgər günlük buraxılıbsa, günlük olan hissəyə qədər plyonka vurulmasına icazə verilir. Əgər günlük yoxdursa, 15 santim keçməmək şərti ilə plyonka çəkilməsinə icazə verilir. Avtobuslar və mikroavtobuslar istisna olmaqla, jalüzlərin quraşdırılmasına və ya pərdə asılmasına da icazə verilir. Yeni qərar sürücülərin ürəyincə olub. Kojunlu salon olanda yayda oturmaq olmuyor, istən pişirsən. Ancaq günə qarşı, başqa şeyə görə yox. O da məsələn, heç kimə maneçilik törədmir. Daha gün arxada oturmaq olmuraq, uzaq yol gedəndə gün adamı bitər edir, yorur. Ancaq plonka olanda yormur. Qay saxladı məni, dedi ki, yəni bunu çıxart, mən də çıxartdım, yəni xəbərdarlıq elədi. Ondan sonra vırmadım, da, üzü daha soğuğa getdiyinə görə plonka taxmadım. Bu qərardan sonra dedilər ki, yəni bütün icazə verilir. Amma yığılmaya icazə verilmir, yəni bu əldə yığılmadır. Nəqliyyat vasitələrində, minik avtomobillərində ön alın şüşəsinə plyonka vurulmasına və onun yan şüşələrinə plyonka vurulmasına icazə verilmir və inzibati xətalar məcəlləsi ilə bu məsuliyyət yaradır. Plyonka şüşələrə içəri tərəfdən çəkilməli, jalüz və pərdələr də pəncərələrə müvafiq olaraq içəridən quraşdırılmalıdır. Çəkilməsi icazə verilən örtüklərin tündlüyü isə məhdudlaşdırılmır.